Demek növbəti sualımız logaritmik funksiyadır. Logaritmik funksiyanın təyin oblastıdır. O deməkdir, məxrəc sıfır olamaz. Onsuz da məxrəc sıfır deyil. Çünki diskriminant sıfırdan böyük, kiçikdir. Ona görə sürətdə x kvadrat çıxaq 5x plus 6 bərabər olsa sıfıra, bu sıfırdan fərqli olmalıdır. X fərqlidir 2, bir də x fərqlidir 3. Bax, bu qiymətlər olacaq, bu x 2 ola bilməz, bir də 3 ola bilməz. Funksiyanın təyin oblastıdır. Növbəti bu funksiyanın təyin oblastı x istənilən qiymət ala bilər, çünki tək qüvvətlərdir. Mənim sonsuzluqdan müsbət sonsuzluqdur. Bu bir şey funksiyada x plus 3 böyük bərabər 0, bir də 7 çıxaq x böyük bərabər 0 olar. Bunları həll eləsəm x böyük bərabərdir, mənfi 3, bir də x kiçik bərabərdir, 7 alarım. Deməli, mənfi 3-dən 7-yə qədər belə bir parça ödənəcək. Növbəti 122-ci sualda x plus 5 böyükdür 0-dan və 8 çıxaq x kvadrat böyükdür 0. Bunu həll eləmək lazımdır. X böyükdür. Mənfi 5-dən bu ikincidən alacağım. Deməli, 2, mənfi 2 kökdə 2, bir də 2 kökdə 2. Bu intervallarda olacaq. Intervallarda mənfi, müsbət, mənfi. Deməli, mənfi 2-dən, 2 kökdə 2-dən 2 kökdə 2-yə qədərdir. Amma x də böyükdür mənfi 5-dən. Deməli, bu da ödənir. Deməli, mənfi 2 kökdə 2-dən 2 kökdə 2-yə olan intervalda doğrudur. Növbəti yenə kök altı ifadə mənfi olanmaz, artıq yazmıram, bunlar məlum şeydir. Həmçinin növbəti aksinusa uyğun birini yazmaq istəyirəm. Aksinusun təyin oblastı mənfi 1 kiçik bərabərdir, 2 çıxaq 1 bölə 2 kiçik bərabər 1-dir. Hər tərəf 2-yə vursam mənfi 2 kiçik bərabərdir, 2 çıxaq 1 kiçik bərabər 2. 1 əlavə eləsəm mənfi 1 kiçik bərabər, 2 kiçik bərabər 3. Deməli, mənfi 1 və 3 parçası olar. Növbəti sualda, oxşar sualda mənfi x böyük bərabər 0 və 4 plus x böyük bərabər 0 bu həll olunmalıdır. Oxşar sualları yazmıram, yerdə qalanları yazmaq lazımdır. 131-ci sual artma aralığını axtarır. Funksiyanın, demək belə bir şərt var ki, funksiya əgər artan funksiyadırsa onun törəməsi mənfi deyil, yəni böyük bərabər 0-dır. Onda alacağım 2x plus 12 böyük bərabər 0, onda x böyük bərabər mənfi 6 almış olarım. Azalma aralığı f2 dəfə törəmə x kiçik bərabər 0, olacaq 8x minus 6 kiçik bərabər 0, x kiçik bərabərdir, eləyəcək deməli 4-də 3. Bu qayda ilə olacaq. Toxunan tənliyi y bərabərdir f x 0, üstə gələk f x 0 buraq, x çıxar x 0. Buradan alaram f x 0, x 0 1-dir, funksiyanın yerinə 1 yazsam f x 0 olacaq, 1-in kvadratı çıxaq 5, eləyir mənfi 4. Törəməsi, demək verir 2 x, burada 1 yazsam eləyəcək 2 və yerinə yazsam. Mənfi 4 üstə gələk 2 vuraq, x çıxaq 1. Bu deyir 2x çıxaq 2, minus 4 deyir 2x çıxaq 6. Demək toxunan tənliyi bu şəkildə olar. Toxunan tənliyinə aid olan sualları artıq yazmaq olar. Burada da törəməni tapırsam, törəməni tapıb nöqtədə qiymət yazırsam. Ümumiyyətlə, kök 6x funksiyasının törəməsi 1 bölə 2 kökdə x-dir. Bunu istifadə eləmək lazımdır. Hansılar ki, təkrar gedir, artıq mən yazmıram. Əmələ gətirdiyi bucağı tap deyir. Bucaq belədir. Funksiyanın törəməsi x0 nöqtəsində bərabər tangens fi-dir. Buradan törəmə tapsaz 3x kvadrat plus 2 bərabər tangens fi-dir. X-in yerini 1 yazsam, deməli x-in yerini 1 yazanda mənə verəcək 5 bərabər tangens fi. Deməli, fi bərabərdir, artı tangens 5 almış olan. Parçadan böyük ki, qiymət tapılması, funksiyanın törəməsini tapıram. 0-a bərabər eləyəcəm. 3x kvadrat, üstə gələk 6x bərabər 0. Alıram x bərabər 0, bir də x bərabərdir.
Mənfi 2. 0 nöqtəsi parçaya daxildir. Deməli hesablayacağım. 1 F0'ı, 1 de F2. 0 nöqtəsində mənfi 4 alır. 2 de yazsam. 2'nin kubu 8. Üstüne gelir 12. Çıxaq 4. Bu da verir. Deməli 16 alıram. Ən kiçik qiymət istəyir. Cavab edir. Mənfi 4. Ən böyük qiymət de ayın qaydada, eyni qaydayla tapılır. Böhrən nöqtələrinin hasili. Törümünü tapmaq lazım. Sıfıra beraber edirsiniz ve oradan böhrən nöqtələrinin hasilini tapmış olarsınız. Azalma intervalı funksiyanın törəməsi kiçikcə sıfır qəbul edirəm. Müsbət azalma intervalı, yəni törəmənin sıfırı kiçik edirəm ve oradan qoyulan şərtlərə uyğun suallara cevap vermiş olarak. Suallar kifayet kadar sadedir. Funksiyanın törəməsini aktarır. Tangens U funksiyasının törəməsi bərabərdir. 1 bölək. Kosinus kvadratı. U buraq müştirik demektir. O da verir mənə 1 bölək kosinus kvadratı. 2x buraq 5 buraq 2. 10. Elir 10 bölək kosinus kvadratı 2x almış olarak. Katangens'de isə törəmə. Katangens U funksiyasının törəməsi bərabərdir. Mənfi 1 bölək sinus kvadratı. U buraq U iştirik demektir. Burak U törəmi. Deməli, mənfi 1 belə sinus kvadrat. U burak U'nun törəməsidir. Elen X'in törəməsi 1 belə X'dir. Törəmə tutumunu yerine yazırsınız. Alırsınız qiymətləri və s. Elen U funksiyası, mürəkkəb funksiyadır. Elen U'nun törəməsi bərabərdir. 1 belə U burak U iştirik demektir. Məsələn, 160-cı sualda törəm alacağım. Elenin törəməsi olacak 1 bölək 2 tangens 3x çıxar 3 katangens 2x. Burak mühterizanın törəməsi. Bu mənə verecek 2 burak 3 elir 6 bölək kosinus kvadratı 3x. Üstüne gelək olacak çünkü katangensin törəməsi mənfidir. Burada deyilecek 6 bölək sinus kvadrat 2x. Ve belə də cevap saxlamaq olar veya ortak məxrəc eləmək imkanı var. Törəməklə bağlı bunlar. Tekrarlamaq istəmirəm. Elin üstü 4. Məsələn burada 172-də bir çətinlik görürəm. Elin üstü N U funksiyasının törəməsi. Üst düşür qabağa. Üstdən bir azalacaq. Bura demək elinin törəməsi 1 bölək U buraq onun törəməsi. Demek burada ne baş verir? 4 buraq elin kubu sinus x buraq elin sinus x'in törəməsi 1 bölək sinus x buraq sinus x'in törəməsi o da kosinus x. İndi pi bölək 4 yerine yazsam 4 buraq elin kubu sinus pi bölək 4'də alır 2'də demeli 1 bölək kökdə 2 sinus pi bölək 4 bərabərdir sinir mənə kökdə 1 bölək kök altı 2. Bu deyir 2 üstü mənfi 2. 2 də bitir. Demək burada eləyəcək 2 üstündə mənfi 2 də 1. Buraq tangens. Baba eləyir tangens. Tangensin də pi bölək 4-də qiyməti 1 eləyir. Demək bərabərdir 4 buraq mənfi 2 də 1 qabağa düşdə. Mənfi 2 də 1-in kubu buraq elin kubu 2. Buradan demək eləyir, mənfi 8-də 1, o deyir 4-də vuranda mənfi 2, elin kubu 2. Demək cavabımız olacaq bu şəkildə. Sonra elin, elinin törəməsi, kök altının törəməsi. Bunu yazaram, üstü 2-də 1 kimi, qabağı 2-də 1 gələr. Elin 1 plus katangens kvadrat x. 1 plus katangens kvadrat x-im mənim. Elin verir 1 bölək sinus kvadrat x. Bu da verir üstü mənfi 1 yazsam. Mənfi 2 də 1 elin sinus kvadrat x. Bu da bərabərdir. 2 yeni qabağa gəlsə mənfi elin sinus x alalım. Bundan törəmə alsam. Onun törəməsi verəcək. Mənfi 1 bölək sinus x. Buraq sinus x-in törəməsi kosinus x. Bu da verir mənfi katangens x. Pi bölək 4-də qiymət yazsam alacağım cavabı mənfi 1. Burada nisbətin törəmə düsturunu bilmək lazımdır. 174-də 175 hasılın törəməsini bilmək lazımdır. 176 funksiyanın diferensial düsturudur. Funksiyanın diferensialı bərabərdir.
Funksiyanın törəməsi bura argumentin differensialıdır. Deməli bir dənə işiniz törəməni alıb yerinə yazmaq lazım. Törəməni alıb və sonda dx yazsaz cavabı almış olarsınız. Törəməni almaq üçün hasının törəməsini istifadə edirsiniz. 5x'in törəməsi vuraq ln kvadrat x üstə yələk 5x vuraq ln kvadrat x'in törəməsi. O da bərabərdir. A3x'in törəməsi 5x vuraq ln 5 Bursun natural logarima kvadratı x plus 5x vuraq natural logarima kvadratı 2 vuraq ln x vuraq bir de ln x'in törəməsi 1 bölü x. Demek bu cevabı sonuna bir tane dx yazmakla doğru cevabı almış olarsınız. Hasının diferensial düsturudur. Burada aslında bu beraber de y'lik demektir. Y'lik x demektir. Sinüs x'in törəməsi de olabilir. Kosinüs x. Eyniyle burada da a üstü x'in törəməsi demektir. Düstura göre o da verir a üstü x elin. Bunlar hamısı törəmə. Katangisumun törəməsi. Mənfi 1 bölək sinus kvadratı. U vuraq onun öz törəməsidir. Bunlar hamısı törəmə düsturlardır. törəmə düsturlardır və bunları törəmə düsturlarından istifadə etmək lazımdır. Harada deyir funksiya kəsilməzdir. O demək ki, 0 nöqtəsində problem var. Onda olacaq y üstü 0 bərabər 0 plus k'ya. Buradan alıram ki, k bərabərdir 1'dir. Deməli, k'nın bir qiymətində funksiya kəsilməzdir. Sonra 190-cı sualda kəsilməyən funksiyadır. Birincinin problemi çoxdur. İkincinin problemi yoxdur. Burada x 0 olanda bir dəfə 1 alıb, bir dəfə də böyük qiymətini bu alıb. Katanya 0-da təyin olunmayıb. Ona görə bir dənə kök altda x funksiyası 0 nöqtəsində kəsilməz funksiyadır. Burada K'nın hansı qiymətində kəsilməz funksiyası? Deməli, x'in 2 olanda problem var. Yuxarı ixtisar geçsə, x plus 2 alıram. Aşağıda olur 2k plus 1. X'in yerine 2 yazsam, 4 bərabərdir 2k plus 1. Buradan k bərabər 1 tamamda 5 almış olurum. İbtidai funksiyanın tapılması. yəni, hansı funksiyanın törəməsi y üstü 6x'dir. 6'da 1 y üstü 6x plus c yazsam, bu funksiyadan törəmə alsam, y üstü 6x almış olurum. İnteqrala aid da bir neçə nümunə göstərim. İnteqral pi bölü 2-dən pi'ye qədər. Sinus x dx'i yazırım, d cosinus x. Ama mənfini yazmalıyam. Bölək 1 plus cosinus kvadrat x. Burada deməli cosinus x'e t demiş olsam alaram deməli mənfi arc tangens cosinus x. Bu da pi bölü 2'den pi'ye kadar. Bu da eləyir bərabərdir. Mənfi, arctangens pi yazanda mənfi 1. Arctangens mənfi 1 alır. Mənfi pi bölü 4'de. Demek pi bölü 2 yazanda 0, 0'ı daha 0'da alacağız. Çıxar 0. Bu da cevap edecek pi bölü 4. Oxşar suallarda sinus 4, 4x'in integralı. Mənfi 4'de 1, cosinus 4x'dir. Sərhədlər 0'dan pi bölü 2'ye. Sərhədləri yerinə yazıb Newton düsturu, Leibniz düsturundan istifadə edə bilərsiniz. Və bununla ilk 200 sualı da demək olar yetirmiş olduq. Gəldim çox dəyişənli funksiyalara qədər demək olar tamamlamışam. Çox dəyişənli funksiyalarda bir neçəsini izah edeyim. Demək, baxıram əvvəlcə bu hissə. Bu hissedə sinus kx bölü px limit x 0'a yaxınlaşanda bərabərdir. K bölü p qaydası doğrudur. Onu da buradan alıram. Limit y 0'a yaxınlaşanda. Buradan alacağım y. Çünkü sinus x y bölü x y kalır. Y de 2'ye yaxınlaşır. Ona göre cevap olacak 2. Burada bu hissedə x sonsuzluğa yaxınlaşırsa demek burada demək aldığım nəticə nədən ibarətdir? Bu y üstü görkəm limitə gəlir, y üstü kəmiyyət verir bizə. Bu birisi də həmçinin y üstü funksiyada ikinci görkəm limit. Çünki x kvadrat plus y kvadratına t desəm, alaram 1 plus t üstündə 1 bölək t. Və bunda limiti y'ye yaxınlaşır.
Burada sürət məxrəci qoşmaya vururam yenə. Qoşmaya vursam x, y buraq, 3 üstə gələk kök altı x, y. Plus 9 alaram. Məxrəcdə alacağım 9 çıxaq x, y çıxaq 9. Məxrəcdə mənfi x, y, müsbət x, y bir gedir. Mənfi 9, müsbət 9. Mənfi 1 qalır aşağıda. X, y'in yerine 0 da yazanda yuxarıda alacağım 3 üstə gələk 3 bölək mənfi 1. Cavab edəcək mənfi 6. X 0'a yedəndə burada x'in yerine 0 yazanda alıram 0 bölək 0 plus y. Burada cavab edəcək 0. Burada x'in yerine 3 yazsam eləyir tangens 3y bölək y. Bu da verir bərabərdir y 0'a yaxınlaşanda cavab edəcək 3. Bu misillər yerine yazmaqdır. Qiymətlərini yerine yaz x'in və hesabla deməkdir. Burada da x'in yerine x yazacağıq, y'in yerine 1 bölü x yazacağıq. Onda deyicek x plus 1 bölü x bölü x üstüde yerine x bırak 1 bölü x'in kvadratı. Bu deyicek yuxarıdan x üstüde yerine 1 bölü x aşağıda deyicek x plus 1 bölü x. Bu da cevap edilir 1. Eyni ilə bu birisi suallar da oxşar suallardır. Təyin oblastını aktarır. Kök 6 ifadə olacaq böyük beraber 0. Buradan alalım x kvadrat, böyle y kvadrat, üstüde gelək y kvadrat, böyle b kvadrat, kiçik beraber 1 alalım. 225 funksiyonu ekstremini izahelemek lazımdır. Bu ekstremine ait de növbəti videolarımızda inşallah izah edeceğim.